Koroğlu ilə Bolubey. Koroğlu'nun Ələmqulu Xan'da dostluq binası qoymağı bütün aləmə yayıldı. Bu xəbər gəlib axırda Tokatda Hasan Paşaya da çatdı. Hasan Paşa düşdü fikir xeyala ki, nə təhərrüləsin. Əgər xanlar, paşalar bir-bir başlayıb Koroğlu ilə dostluq binası qoysalar, da həç dünyasında ona batmaq olmaz. O də ki, başladı qoşun böyüklərini tələsdirməyə. Əvvəl-əvvəl bir qasid Bolubəyə, bir qasid də Ərəb Reyhana göndərib, ikisini də çağıtdırdı yanına. Elə ki, ikisi də gəldi, Həsən paşa onlarla aranı xəlvət elədi. Başladılar tədbirə. D yazdılar, postdular, götürdülər, qoydular. Axırda bu tədbirə gəldilər ki, Bolubey öz qoşunu ilə Ərzincandan, Ərəb Reyhan öz qoşunu ilə Qarsdan, Hasanpaşa özü də Tokaddan yeriş eləsinlər. Elə ki məclis qurtardı. Hasanpaşa Tokadda qaldı. Ərəb Reyhan Qarsa tərəf yollandı. Bolubey də Ərzincana öz qoşununun yanına qayıtdı. İndi gəl sənə deyim paşaların məkrindən. Bu paşalar üçü də çox bilmiş, hiyləgər adamdılar. Bir-birinə baş xəraç verən değildilər. O ki, Hasan paşa idi, istəyirdi ki, Ərəb Reyhanla Bolubəyi qızışdırıb göndərsin Köroğlu'nun üstünə. Özü lap axırda getsin. Tədarükünü də elə başlamışdı. O ki, Ərəb Reyhandı, istəyirdi bir təhər olsun ki, bunlardan biri Köroğlu'nun başını qatsın, özü sonra işə başlasın. O küb oğlu bəy idi. O da istəyirdi ki, hamıdan qabaq özü gedib işi də tək başına görsün. O biri paşaların adı çıxmasın. O deyə Həsən paşanın məclisindən mürəkkəs olub Ərzincan'a çatçaq, dayanmayıb başladı yol tədarükü görməyə. Də bir gün, 2 gün elə ki hər şey hazır oldu, qoşunu götürüb Çəndibələ tərəf yola düşdü. Beç yerdə dayanmayıb, dincəlməyib, gecə gündüz at sürdü, özünü çatdırtdı çənli belin ətəklərinə. Mehdər Murtuz bu yerləri görəcək tanıdır. Polubəyin yanına gəlib dedi. Polubəy, mən bu yerləri tanıyıram. Bundan o yana çənli beldi. İndi biz gərək burada düşüb səhəri gözləyək. Koroğlu'nun fənd feilindən baş açmaq olmaz. Gecə vaxtı qoşunu aparıb tələyə salarıq. Bolu bəy Mehdər Murtuzun fikrini bəyəndi. Həkm elədi, qoşun düşərgə saldı. Özü də keçər alını, Mehdər Murtuzu bir də say seçmə sərkərdələrini götürdü ki, ətrafı gəzib bələdləsin. Bunlar burada öz işlərində olsunlar. Bir tərəfdən də səhər tezdən Koroğlu çölə çıxmışdı. Dolana dolana gəlib çıxdı ağ qayaya. Bir də baxdı çənnli belin anrı ətəyində o qədər at var, adamı var ki, elə bir qarğa qusundu. Daha geri qayıdıb dəlilərə xəbər eləməyə ərindi. Elə ordan birbaşa yüyürdü. Köroğlu qəsdən təpələrin dalı ilə gəlirdi ki, gözə görünməsin. Sən demə Bolubəy gəldə, bu dəmdə elə buraları gözdən keçirmişlər. Birdən Koroğlu ilə Bolubəy çıxdılar üz-üzə. İş elə oldu ki, nə Koroğlu çəkilib gizlənə bildi, nə də ki Bolubəy. Bolubəy ondan soruşdu. "Də görüm kimsən?" Koroğlu sözünü cəmləşdirib dedi. "Qoruqçuyam." Bolubəy bir onun pasportuna baxdı, bir boy boyuğuna baxdı, dedi: "Kimin qoruqçususansan?" Koroğlu dedi: "Çanlıbeldə qoruqçusuyam." Bolubəy sevindi ki, yaxşı oldu. Bundan əhval-pursan olub Çanlıbeldən bir az xəbər tutaram." dedi. "Ayə, də de, görüm Koroğlu bu saat haradadır?" Koroğlu dedi: "Dünən axşam Çanlıbeldə idi. Əgər gecə bir yerə getməyibsə, Çanlıbeldədir." Elə bu sözdə Daldan Mehdər Murtuz gəlib yetişdi. Mehdər Murtuz Koroğlu'nu görəcək tanıdır özünü Koroğluya göstərməyib, yavaşca keçdi onun arxasına. Ordan Bolubəyə göz vurdu ki, evin yıxılsın. Yalan deyir, qoruxsuz ad deyil, Koroğlu özüdür. Bolubəy birdən hay vurdu, adamlar tökülüb Koroğlunu tutdular. Əllərini, qollarını möhkəm-möhkəm bağladılar. Koroğlu belə baxanda Mehdər Murtuzu tanıdı. Bildi ki, onu satan Mehdər Murtuzdur. Koroğlu baxdı ki, əgər burada Koroğlu olduğunu boynuna alsa, dinmə söyleməz onu öldürəcəklər. Çəllibel uzaq, dəlilər işdən xəbərsiz, düşmən çox, özü də nə yaraq yasağı var, nə də atı. Bir də deyirlər Koroğlunun bir belə xasiyyəti də vardı ki, düşmən əlinə keçəndə Koroğlu olduğunu heç boynuna almazdı. Deyərdi ki, düşmən məni tutulmuş bilsə, çəllibelə ayaq qalar. Odur ki, Bolubey hər nə qədər elədisə, Koroğlu olduğunu boynuna almadı. Elə qoruqçuyam dedi ki, dedi. Bolubey hökm elədi, başladılar Koroğlu'nu döyməyə. Yenə də bir qar çıxmadı. Koroğlu elə dediyini dedi. Yaxında bir göl var idi. Bolubey hökm elədi, onu əli qolu bağlı saldılar suya. Az qaldı ki boğulsun. Yenə də boynuna almadı. Elə dedi, qoruqçuyam ki, qoruqçuyam. Axırda Bolubəy də inandı ki, bu koroğlu deyil, qoruqçudur. İstədi ki, qollarını açdırıb buraxa. Mehdar Murtuz başladı özünü yeyib tökməyə ki, evin yıxılsın. Hara buraxırsan onu? Yalan deyir, koroğludur. Onda Bolubəy üzünü ona tutup dedi. Sən gəl öz xoşluğunla koroğlu olduğunu boynuna al. Yoxsa birdir, səni öldürəcəyəm. İş belə olanda Koroğlu aldı onun cavabında dedi. Nahaq yerə gəl eğləmə yamanlıq. İnan bolu mən Koroğlu deyiləm. İndən belə yaxşılığın günüdür. İnan bolu mən Koroğlu deyiləm. Koroğlu bir igid, əsli zatı var, həm namusu arı, həm qeyrəti var. Dəmir cilov altında ərabatı var. İnan bolu, mən Koroğlu deyiləm. Ondan döndü, Qəcaralıya dedi. Gəl sənə söyləyim, ay Qəcaralı, hələ eşitməyib Qoç İsabalı, gəlsə bu qoşuna verməz macalı, inan bolu, mən Koroğlu deyiləm. Sonra Mehdər Murtuza dönüb aldı sözün obri xanəsini dedi. Koroğlu deyiləm, yırtma yaxanı, ciyərimi eşqoduna yaxanı, igidin olmazmı qılınç qalxanı? İnan bolu, mən Koroğlu deyiləm. Koroğlu dediyin bir bəlbəlidir, çәнli beldə dövrən quran dəlididir. Öz adım rövşəndir, atam alıdır. İnan bolu, mən Koroğlu deyiləm. Söz bolubəyə əsər elədi. Döndü Mehdər Murtuza ki: Sən bizi aldatmırsan. Bu Koroğlu deyilmiş. Mehdər Murtuz dedi: Bolubey, mən neçə illərlə buna mehdərlik eləmişəm. Mən bunun qapbaxta görününü görsəm tanıyaram. Necə yanı qoruqçudur. Koroğludur. Lap bir də üstündən. Bolubey qaldı məttəl ki, nə eləsin. Məsləhət məşvərətdən sonra qoşun böyükləri hamısı dedilər Biz heç birimiz Koroğlu'nu tanımırıq. Bircə tanıyan bu kişidir ki, bu da belə deyir. Dayı biz öz adamımızı qoyub onun sözünə niyə inanırıq? Götürək gedək və salam. Bolubəy hökm elədi, qoşun başladı hazırlanmağa. Koroğlu gördü, yox. Bunu aparırlar, dedi. Yaxşı, indi sən mənə aparıb önkərə verəcəksən ki, güyəmən Koroğluyam. Səntemeni tutubsan? Qolubəy dedi. Bəli. Bəs sənin fikrin nədir? Yoxsa elə bilirdin ki, səni toyə qonaqlığa aparıram? Çoroğlu gülüb dedi. Yaxşı. Sənin ağlın yoxdur. Bu adamın sözünə inanıb məni aparırsan. Hünkarın da ağlı yoxdur? Ya mənim dilim yoxdur ki, onu başa salbaya. Niyə? Hünkar görmür ki, mən yaraqsız, yasaxsız bir adamam. Belə də Koroğlu olar. Əgər Koroğlunu tutmaq belə asan olsaydı, onda nə var idi ki? Bir də Koroğlunu sən tanımırsan. O biri paşalar, xanlar ki tanıyırlar. Hünkarın elə öz oğlu Bürcü Sultan da Koroğlunu tanıyır ki. Bəs onlara nə deyəcəksən? Koroğlunun sözləri Bolubəyi lap inandırdı. Fikirləşdi ki, bunu aparıram, birdən Koroğlu olmaz. Dünyai aləmdə biabr olub gedərəm. Ondan sonra ya gərək özümü öldürəm, ya da ki güşənişin olub evdə oturub cəmaət üzünə çıxmaya. Qərəs əmr elədi, Koroğlu'nun əllərini açdılar. Koroğlu durub getmək istəyəndə Bolu bəy dedi. Deyirlər Qoç Koroğlu çox igitdi. Heç zaddan qorxmaz, heç zadı da gizlətməz. İndi olan oldu, keçən keçdi. Görürsən ki, bax əllərin də açıqdır. İndi mərd mərdanə, özün də görək, sən Koroğlu san, ya yox? Koroğlu güldü dedi. İndi ki sən mərd mərdanə soruşursan, mən də mərd mərdanə sənə cavab verəcəyəm. Bəli, Koroğluyam. Bolubəy istədi, qalxıb qoşuna hay vursun, Koroğlu dedi. Dayan. Nahaq yerə zəhmət çəkmə. Daha sən məni tuta bilməzsən. Ancaq də görüm sən kimsən. Buraya niyə gəlmisən? Bolubəy heylə niqabını üzünə çəkib dedi. Koroğlu, bil və ağah ol. Mən Ərzicanlı Bolubəyə. Həsən paşa məni göndərib ki, səni tutub aparım. Əvəzində onun qızı Dünya xanımı alam. Koroğlu güldü, dedi. Balam, bu Həsən paşa mənim yolumda qızlarını nə yaman hərac bazara qoyub satır. İndi ki belədir, qoy olsun. Mənim ucbatımdan onun bir qızı Həmzəyə gedib. Qoy puburi də sənə keçsin. Görək indi evdə qalan arvad uşağını kimə vədə verib mənim dalımca göndərəcək. Ondan Bolubəyə dedi. Mən Koroğluyam. Bir sözü ki dedim, ölüm də olsa ondan dönmərəm. İndi ki sən Hasan paşanın qızını almaq istəyirsən, o da qızın əvəzində səndən məni istəyir. Eyi yoxdur. Mən razıyam. Qoy gedim, yaraq yasağımı götürüm, gəlim. Apar məni Hasan paşaya təhvil ver, qızı al. Sonrası ilə sənin işin yoxdur. Bunu deyib Koroğlu döndü, çanlı belə yol başladı. Qoşun böyükləri hamısı ağız-ağza verib Bolu bəyi məzəmmət elədilər ki, nahaq yerə onu əldən buraxdın. Bu saat dəlilləri töküb hamımızı qırıb çatacaq. Mehdər Murtuz dedi. Yox, düzdür Koroğlu çox pəntfeil adamdır. Amma hər nə desə mərdtdir. Onda namərdlik olmaz. Necək ki deyib elə də eləyəcək. Bolubəy dedi: Mən bilirəm, o gələcək. Qoy gəlsin. Sonrası ilə sizin işiniz yoxdur. O Koroğlu dursa, mən də Bolubəyəm. Bu tərəfdən də Koroğlu özünü yetirdi çəndi belə. Koroğlu bilirdi ki, əhvalatı dəlilərə, xanımlara danışsa, onu qoymayacaqlar getsin. Odur ki, heç kəsə bir söz deməyib, gizlincə geyindi. Yaraqlarını götürdü, atı minib geri qayıtdı. Bolubəy gil bir də baxdılar ki, budur. Koroğlu gəlir. Gəlir, amma nə gəlir? Elə bil ki, bir dənə əşdahadır, minib bir filə. Bolubəyin qoşununun yarısı elə onun bu heybətindən qorxub ürək ağrısına düşdü. Koroğlu gəlib çatdı. Üzün Bolubəyə tutub dedi. Bolubəy, mən bədəmə doğru çıxıb gəldim. İndi səninlə gedəcəyəm. Ancaq sən bayaq məni tutmuşdun. Birdən elə fikir eləyirsən ki, elə məni doğrudan da tutub apara bilərsən. Odur ki, sənlə bir şərtim var. İndi gərək səninlə bir savaşa. Sən mənim gücümü görəsən, mən sənin. Ondan sonra gedək. Özü də sinəmə 4 xanə söz gəlib. Əvvəl qoy onu deyim, sonra vuruşaq. Bunu deyib Koroğlu qratı gətirdi Cövlana. Bir o başa, bir bu başa sürüb, dik köröğlu bəyin qabağında saxladı dedi Əli bəldə durub əmr eləyərdin köröğluunu tutan dəmlər necə oldu Hərdən hərdən asın kəsin deyərdin köröğluunu tutan dəmlər necə oldu Deyərdin zamana gedəcək belə uymuşdun şeytana fitnəyə felə Hərdən hökm eləyib basırdın gölə köröğluunu tutan dəmlər necə oldu Cənli beldə dövrən quran dəliyəm, hədiyan sözə çox çətindir əyləm. 7 min dəlinin kältəkəliyəm, koroğlu nu tutan dəmlər nec oldu? Koroğluyam Məhəmmətə uymaram, qisasımı qiyamətə qoymaram, düşmanın qanından içsəm doymaram, koroğlu nu tutan dəmlər nec oldu? Bolubey hey ilə elə dedi: Ay Koroğlu, Onucə dəyərlər qul xatasız olmaz, ağa kərəmsiz. Mərt basdığını kəsməz. İndi bir iş idi olmuşdu. Necə ki sən deyirsən, de, elə də eləyək. Koroğlu dedi: "Yox, qoşununa de, dava başlasın. Yoxsa hamnınızı qıracağam." Bunu deyib Koroğlu misri qılıncı çəkdi. Qoşun böyükləri gördülər, yox. Koroğlu dava başlayır. Qoşuna hay vurdular, hər tərəfdən töküldülər Koroğlunun üstünə. Koroğlu bir dəli nərə çəkib özünü vurdu qoşuna. Bir sağa vurdu, bir sola vurdu, qoşunu qatım-qatım qatladı. Bir qiyamət qopdu ki, nə təhər. Koroğlu'nun ürəyi atlandı, dedi. Hay hay deyib qəni müstəvaranda, kəllə gərək bu meydanda qalansın. Mərd igidlər qovğa günü düşəndə şərbət deyin öz qanına yalansın. Qaldırram meydanın göyə tozunu, xartaram yamanların gözünü gərək görəm dünya xanım üzünü ömür təzələnsin can cilvələnsin koroğluyam gədikləri pusaram qancırğadan qanlı başlar asaram bolubey sənə bir qılınç basaram bağırsağın cəmdəyinə dolansın bolubey gördü qoşun əldən gedir qəçər alıya hay vurdu ki evin yıxılsın bəs mən səni bura nəyə gətirmişəm qoşun əldən getdi axı. Qəcaralı çar naçar qılıncını çəkib girdi meydana. Koroğlu heç aman vermədi ki, Qəcaralı bir əlqol atsın. Hələ lap uzaqdan şişbəri qaldırdı. Bir dəfə əlində samlayıb elə tulladı ki, Qəcaralı təpəsi üstə gəldi yerə. Bu ilə ölübsən bildir, bayaq axəcəhəndəmə vasil oldu. Bolubəy işi belə görəndə baxdı ki, da ayrı bir əlacı yoxdur özün atdı körö oğlunun ayaqlarına Köröğlu qızıl quş kimi özün atdan yerə atıb çökmüb olub bəyin sinəsinə dedi Qollarını bağladaram bolu mən sənin mən sənin anacığın ağladaram bolu mən sənin mən sənin gözlərinə kül qoyaram ovcuna pul qoyaram nişanına dul qoyaram bolu mən sənin mən sənin qızıb sinənə çökərəm Alıf qəddini bükərəm, üstünə alov tökərəm, bolu mən sənin, mən sənin. Koroğluyam, iş bitirirəm, səni dünyadan itirirəm, başın bədəndən götürürəm, bolu mən sənin, mən sənin. Söz tamama yetdi, Koroğlu bolu bəyinsinəsindən qalxdı, dedi. İndi mən sənin ixtiyarındayam. Hara istəyirsən, necə istəyirsən apar. Bolubəy Ufudəyə, Ufudəyə yeridən durub dedi. Rəhmətliyin oğlu, bizdə bir islahat qoydun ki, ağlımız başımızda olsun, səni də aparmaq fikrinə düşək. Köroğlu gülüb dedi. Eybi yoxdur, inşallah elə ki məni aparıb Həsən paşaya verdin, dünya xanımı aldın, toyda hamsı yadından çıxar. De atlanın gedək. Bolub bir o yanına baxdı, bir bu yanına baxdı, dedi, yox qardaş Mən səni heç yerə aparası deyiləm. Koroğlu dedi: "Niyə?" Bolubey dedi: "Göz gördüyündən qorxar. Mən səndə gördüyümü gördüm. Kefin istədi, bir belə zarafat da yolda elədin. Səninlə sövdə eləmək çətin işdir." Koroğlu gülüb dedi: "Qorxma, heç bir şey eləmərəm." Bolubey dedi: "Yox, başına dönüm. Allah atana rəhmət eləsin. Mən nə Həsən paşanın qızını istəyirəm." Nə də səninlə belə-belə zarafatlar eləmək istəyirəm. Koroğlu dedi: "Ay, mən Koroğluyam. Koroğlu söz verməz, verdi mühəndəlik eləməz. İndi ki ehtiyat eləyirsən, budur. Gəl bağla qollarımı elə apar." Bolubəy tez adamlarına göz elədi ki, daim fürsətli dayanmasınlar. Bir möhkəm zəncirlə o sad Koroğlunun qollarını bağladılar. Sonra bir-iki kəndirlə də sarıdılar ata. Bolubəy işi hazır görəndə hökm elədi, qoşun atlandı. Koroğlu nu qapaqlarına salıb Ərzincanə tərəf yol başladılar. Az getdilər, çox getdilər. Yolun bir yerində Koroğlu geri qanrılıb Bolubəyi çağırdı ki: "Bolubəy, amma yadında qalsın, qızı almamış. Məni Hasanpaşaya vermə ha." Bolubəy soruşdu: "Niyə?" Koroğlu dedi: "O işi ki mən onun başına gətirəcəyəm, ondan sonra o sənə qız verməz." Sən qabaqça qızı gətirisdir Ərzuncana, sonra mənə onun əlinə ver. Bolubəy baxdı ki, day çənnəbəl sərhəddindən çıxa-çıxdadılar, dedi. Baş üstə. Sən necə ki deyirsən, eləcə elərəm. Ancaq mən bir şeyi də eləmək istəyirəm. Kəroğlu soruşdu. Nə şey? Bolubəy dedi. Mən səni belə aparsam, heç kim inanmayacaq ki, səni mən tutmuşam. Yenə qəcar aldı, sağ olsaydı fikirləşərdilər ki, yəqin o tutub. Onu da ki vurub öldürdün. İndi bilirsə mən nə eləmək istəyirəm, nə eləmək istəyirsən? Bolubəy atının başını döndərib Koroğluya dedi: "Sən atını sür, mən qoşuna baxım, qayıdıb deyərəm." Bunu deyib Bolubəy ata bir məhmiş vurdu, geri döndü. Koroğlu işdən bir xəbər qabaqda gedirdi. Bolubəy bir az Koroğludan aralanaraq Atı təzədən döndərdi. İldırım kimi gəlib Koroğluya çatanda nə gücü var, tępəsindən bir qılınc vurdu. Dedi: "Bax, belə eləmək istəyirəm, Koroğlu." Ola qılınc, ola açıq baş, qılınc neçə barmaq işlədi Koroğlunun başına. Üz gözü qızıl qana boyandı. Dedi: "Ayna mərd, belə niyə elədin?" Bolubəy dedi: "Elə elətdim ki, inansınlar, indi inanarlar." Mən gəlmişdim sənin ya başını aparam ya leşini. İndi başını da aparıram, leşini də. Sən koroğlu sansa mənə də polo bəy deyərlər. Koroğlu elə bircə bunu dedi ki: Günah səndə deyil, məndədir. Mənə bu da azdı. Koroğlunun başını da bağlamadılar. Elə qana axa-axa düzəldidil yola. Koroğlunun əli hər yerdən üzüldü. Bu dar vaxtında çənli bel tələlər, xanımlar yadına düşdü. Qanrılıb belə baxdı. Gördü uzaqdan Çənnibelin Qoşa Təpələri görünür. Ürəyi qubar elədi. Dedi: Qarşı yatan qarlı dağlar, dağlar səndə qarım qaldı. Əlim çatmaz, önüm yetməz. Dal budaqda narım qaldı. Məni tutan bolubəydi. Ağır zəncir boynu məydi. Həmə pir-pirindən yeydi, iki dəlilərim qaldı. Məni tutdu qəm əcəli, öldürər bir məzmacalı. Göz qaralı, başgicəli, sinəmdə dağlarım qaldı. Canım qırad, gözüm qırad, səni minən alar murad. Ağca quzu, bir də dürad, bağlı bədöylərim qaldı. Yaxşıdır igidin varı, namusu qeyrəti arı, Hanı Koroğlu'nun yarı, nigar kimi yarım qaldı. Biraz da getmişdilər, qabaqda bir karvan çıxdı. Koroğlu baxdı ki, dostu Hoca Əziz də bəzərganların içindədir. Üzün ona tutub dedi. Pünhanı sövdayar qardaş, aparırlar pünhan məni. Ərənlərə qurban bu baş aparırlar pünhan məni Adımı qoydular yava dərdimə bir yazın da va Dilimdən Eyvaza duva aparırlar pünhan məni Koroğluyam tək qalmışam qollarımı bağlatmışam Bolubəyə qul olmuşam aparırlar pünhan məni Xoca Əziz əvvəl elə bildi ki Koroğlu deyir aparırlar pirəməni. Fikirləşdi ki, Yaqın Koroğlu dəli olub. Dəlilər onu pira aparırlar. Ürəyində çox qayhvslandı. Sonra baxdı ki, Koroğlunun başı yarılıb, qolları bağlanıb. Dalınca böyük bir qoşun gəlir. Qabaqlarında da Bolubey. Xoca Əsiz osat barmağını dişlədi ki, ey dili qafil, Yaqın burada bir sir var. Day dayamayıb karvanı tapşırdı yoldaşlarına. Bir baş dəban aldı çənli belə. Xoca Əsiz gəlib çənli belə gördü ki, dəlilərin heç bir şeydən xəbərləri yoxdur. Heç Koroğlu'nun harada olmağını da bilmirlər. Açıp əhvalatı necəki görmüşdü, danışdı. Dəlilər qaldılar matmətdəl ki, bu necə olan işdir? Onlar elə götürqoyda idilər, bir də baxdılar ki, budur, Aşık Tuyun gəlir. Gəlir, amma elədir ki, qan tərinin içində. Aşıq Çuyunun elə bircə sözü bu oldu ki: Hana Köroğlu, Əhbalatı necə ki Xoca Əziz danışmışdı, ona dedilər. Aşıq Çuyunun Əhbalatdan halı olan kimi iki əllərini dizinə vurub dedi: "Köroğlu getdi." Soruşdular: "Axır bir də görək nə var? Hardan gəlirsən, nə öyrənmisən?" Aşıq Çuyun dedi: "Eşidin, ağah ol." Mən bu ayaq Tokaddan gəlirəm. Paşalar çənli belə qoşun çəkirlər. Bolubey Ərzincan tərəfdən, Ərəb Reyhan Qars tərəfdən, Həsən Paşa özü də Tokad tərəfdən. Ünkarın fərmanıdır. Mən dönən Tokadda eşitdim ki, Bolubəyin qoşunu çənli belə yola düşüb. Dəlilərin içinə bir vəlvələ düşdü ki, hamısı başladı cilov gəmirməyə. Dəli Həsən hayvurdu, dəli Mehdərə ki, atı ya hərlə Kəreh Bolubəyə bir toy tutam ki, qiyamətdə də yadından çıxmasın. Dəlilər başladılar hazırlışmağa. Nigar durdu ayağa, dedi: "Yox, dəli Həsən. Bu saat çəndi belə başsız qoyub getmək olmaz. Birdə ki bilirik ki, Bolubəy Koroğlu nu Ərzincana aparacaq, Tokata aparacaq, ya elə birbaşa İstanbula aparacaq. Gedərsiz, səfəriniz uzun çəkər." düşmən çəllib elə ayaq qalar. Dəli Həsən dedi. Bəs nə eləyək? Nigar xanım dedi. Koroğlu'nun dalınca qabaqca bir adam getməlidir. Uşaqlardan biri gedər, yerini, yurdunu öyrənər, gələr. Sonra baxarıq, görək nə eləyirik. Nigar xanımın tədbirinə hamı razı oldu, soruşdular. Bəs kim getsin? Dəmirçi oğlu durdu ayağa ki, mən, mən gedərəm. Nigar xanım ona razı olmadı. Dedi: "Yox, dəmircioğlu. Sən gedə bilməzsən. Bizim üstümüzə iki tərəfdən düşmən gəlir. Biri Qars tərəfdən, bir Tokat tərəfdən. Qars budur, bizim bu tərəfimizdir. Gərək biz də dəlilləri iki yerə bölək. Birinə sən baxasan, birinə də Dəli Həsən. Qoy ayrı adam getsin." Onda isə Balı yerindən qalxdı ki: "Nigar xanım, onda rüxsət ver, mən gedim." İsəbalının getməyinə hamı razı oldu. İsəbalı o saat geyindi, keçindi, atını yəhərlədi, dəlilərlə xanımlarla görüşdü, getmək istəyəndə Nigar xanım dedi: Qabaqçadan Ərzincana gedərsən. Orda olmasa Tokata sürərsən. Orda da olmasa Gəreq İstanbula gedəsən. Amma vaxtlı-vaxtında xəbərin bizə çatсын. İsəbalı baş üstə deyib atı vurdu. Ərzincana tərəf yol başladı. İndi isə balı getməyində olsun. Dəlilər hazırlanışında sənə kimdən xəbər verim? Bolubeydən. Bolubey Koroğlu bir baş gətirdi Ərzincana. Sindana sərzəmiyə etibar eləməyib, öz həyətində dərin bir quyu var idi. Saldı o quyuya. Həyətin dörd bir ətrafına da keşici düzdürdü. Elə ki bu işləri görüb qurtardı, götürüb Hasanpaşaya belə bir namə göndərdi ki, Hasanpaşa Kəroğlu'nu tutup gətirmişəm. Bu saat Ərzincandadır. Qaydası bu idi ki, gərək mən onu sənin yanına gətirəydim. Ancaq yanında küstəqlik eləyirəm. Bağışla. Mən istəyirəm ki, Dünya xanımı bir günlüyə Ərzincan'a göndərsən. Ta ki gəlib onu burada görsün. Sonra hara desən, necə desən, nə vaxt desən gətirmək mənim gözüm üstə. Həsəmpaşa naməni oxuyaq, məsələni başa düşdü bildi ki Bolubey ona inanmır. İstəyir ki bu yol ilə Dünya xanımı Ərzincan'a aparıb kör oğlunu sonra versin. Hirs vurdu tępəsinə. Bir istədi naməni cırsın, özü də belə bir fərman versin ki, sabah gün çıxanda gərək kör oğlu Tokat'da ola. Sonra fikirləşdi. Yaxşı. Mən elə elərəm, o da götürüb yazar hünkara. Ondan sonra mən bir qızdan ötürə, olaram hünkarın yanında 3 quruşluq O di ki çar na çar bir kəcavə bəzətdirdi. Dünya xanımı öz başının adamları ilə gəzmək adı ilə Ərzincanə göndərdi. Özü də atını minib hünkarın yanına gözaydınlığına getdi. İndi Hasan paşa getməkdə olsun. Bir tərəfdən Qolubəyə xəbər çatdı ki, Dünya xanım gəlir. Qolubəy dəm dəzgəhla çıxdı, Dünya xanımı pişvaz elədi. Cahə cəlalilə gətirib öz imarətinə qoydu. Dünya xanımın Bolubəyə görəsi gözü yox idi. Elə ki, eşitdi Bolubəy onu almaq üçün Koro oğlunun üstünə gedir, yaman sevindil. Fikirləşdi ki, çox yaxşı oldu. Qoy getsin, bəlkə Koro oğlu bunu mənim başımdan radd eləyə. Desəngəl ki, iş vurdu, çıxdı tərsinə. Paşalara, hünkarlara qan odduran Koro oğlu düşdü Bolubəyə əsir. Dünya xanım qaldı mat-mət təl ki, nə eləsi? Çox götür-qoydan, fikir-xəyaldan sonra ağlına gəldi ki, atasına yalvarıb yaxarsın, bəlkə rəhm eləyə. Bir tərəfdən də Həsən paşa hökm elədi ki, bəs hazırlaşsın, gedir Ərzincan'a. İndi özün fikirləş, gör dünyə xanımın halı necə olar. Yazıq elə olmuşdu, elə olmuşdu ki, elə bir payız yarpağıdır, elə bir küləyə bəkt ki, qırılıb düşsün. Amma ki yazıq nə eləsə, ixtiyarı nəyə çatırdı ki, nə də eləyə idi qərəs qaranlıq yavaş-yavaş başladı düşməyə elə ki hər yerdən səs səmir kəsildi dünya xanım durdu ayağa pəncərənə açıb əyləşdi qabağında elə təzəcə oturmuşdu bir də qulaqlarına bir səs gəldi huş-kuş ilə fikir verib gördü ki səs həyətdən gəlir kimi isə elə yanıqlı yanıqlı oxuyur ki özü də səs elə dərindən gəlir elə dərindən gəlir ki elə belə lap quyunun dibindən çıxır. Çağırdı Qarabaşı ki: Bu nə səsdir? Gecənin bu vaxtı bu oxuyan kimdir? Qarabaş dedi: Koroğlu'dur xanım. Bolubey tutub gətirib salıb quyuya. Dünən də belə oxuyurdu. Dünya xanım fikir verdi, gördü Koroğlu deyir. Uca dağların başından yolum ay mədəd, ay mədəd. Yaman yerdə tutdu məni. Ölüm, ay mədəd, ay mədəd. Bilimdə yoxdu qılıncım, mühənnətə çatmır gücüm. Nə yorğan var, nə də cecim. Zülüm, ay mədəd, ay mədəd. Hanın isəm, hanı atım. Kəsildi şanı şöfkətim, çənli bel kimi sərhəddim. Elim, ay mədəd, ay mədəd. Sinəm odlandı köz kimi, miskin olarmı biz kimi? dadə yetə eyvaz kimi dəlim ay mədəd ay mədəd altıma döşərdim xalı yoxdur mənim kimi dəli bu günümdə isabalı gəlirmi ay mədəd ay mədəd dünya xanım qarabağdan yavaşca soruşdu məni gizlincə o qoyunun başına apara bilərsənmi Qarabaşın sevindiyindən gözləri doldu. İçini çəkə-çəkə dedi: "Qurban olum sənə, Ay xanım, elə apararaq." Dünya xanım qaldı ayağa. Qarabaşı da yanına alıb gəldi quyunun başına. Qarabaş tez köroğlunu səsrlayıb dedi: "Hasan paşanın qızı Dünya xanım gəlib, səninlə danışmaq istəyir." Koroğlu dedi: "Xoş gəlib, səfa gətirib." Dünya xanım dedi: Koroğlu, bu necə olub ki, sən qoc Koroğlu ola ola Bolubey kimi bir adama tutulubsan? Koroğlu bir ah çəkdi, dedi. Olacağa çare yoxdur, xanım, bir iş də oldu. Bu sözdə Qarabaş içini çəkdi. Dünya xanım Qarabaşa baxdı. Qarabaşın qorxudan gözündəki yaş qurudu. Dünya xanım Qarabaşın qorxduğunu görüb güldü. Qarabaş ürəkləndi, dedi. Qurban olum sənə ay xanım. Gəlsənə bunu quyudan çıxardaq. Dünya xanım üzün quyuya tutub dedi. İp gətirib səni quyudan çıxarsaq necə olar? Koroğlu soruşdu. Neçə nəfərsiz? Dünya xanım dedi. İki nəfər. Koroğlu güldü dedi. Xanım, iki yox, 20 nəfər də olsanız sizin gücünüz mənə çatmaz. Məni buradan çıxarda bilməsiniz. Dünya xanım dedi. Bəs nə təhər olsun? Mən heç istəmirəm ki, sənin kimi bir adam polu bəyin əlində bıça çıxsın. Koroğlu dedi. Xanım, indi ki mənə kömək eləmək istəyirsiniz, onda gözdə qulaqda olun. Elə ki, dəlilərdən mənim dalımca gəldi, yerimi nişan verin. Dünya xanım dedi. Bəlkə dəlilərdən gələn olmadı onda? Koroğlu dedi. Heç ola bilməz ki, olmasın. Sabaha birüsü günə Hökmənçanlıbeldən mənim dalımca adam gələr. Dünya xanım dedi. Yaxşı, sənin yeməyin, içməyin nədir? Nə yollayım? Köroğlu dedi. Xanım, yeddi qoyunun yarışaqqası, yeddi batman unun çörəyi, yeddi batman düyünün aşı, yeddi tuluq şərab mənim bir öynəyimin xörəyidir. Gör düzəldə bilsən göndər. Dünya xanım dedi. Düzəldərəm, lap gecə ilə hazırlayıb səhərə yaxın göndərərəm. Sabah axşam da yenə özüm də gələrəm. Dünya xanım durub getmək istəyəndə aldı quyunun dibindən Köroğlu dedi. Gəl Həkal Paşanın qızı, gəlincən gözlərəm səni, sabah çıxan dan ulduzu, çıxınca gözlərəm səni. Qəbrimi qaz qatı qatı, üstümdə bəzət qıratı, haqqın bir gün qiyamatı, oluncan gözlərəm səni. Koroğlunun yarı göyçək, ağ üzünə töküb bir çək, mədədilə bir əncam çək. Çəkincən gözlərəm səni. Qaraz Dünya xanım oradan evə gəlib Qarabaşa pul verdi. Köroğlu nə ki demişdi, Qarabaş hazırlayıb Köroğluya apardı. İndi eşid kimdən, İsabalıdan. İsabalı Ərzincana çatanda səhər təzəcə açılırdı. Elə şəhəri gəzirdi, bir də gəlib çıxdı Bolubəy'in imarətinin qabağına. Dünya xanım da oturmuşdu pəncərədə. Gözlərini dikmişdi yollara. Bir də baxdı ki, budur. Bir atlı gəlir, Təhər töhründən, heç bu tərəf adamlarına oxşamır. Rəng rufundan da görünür ki, dağ havasında böyümüş adamdır. Çağırıb soruşdu ki, ay oğlan, kimsən? Haradan gəlib, haraya gedirsən? Dünya xanımın cavabında, "Alda isə balı" dedi. "Nə xan gördün burada, nə də bir paşa? Verin köroğlu'dan mənə bir xəbər. Yağı düşmanları bağlarım daşa." Verin Koroğludan mənə bir xəbər. Mən ac qurdam, qənim üstə olaram, mühənnəti öz qanına bularam, qılınç çəkib ölkənizi talaram. Verin Koroğludan mənə bir xəbər. Olan yoxdur mənim dərdimdən halı, heç başımdan getməz onun xəyalı, Koroğluya qurban qoç isabalı. Verin Koroğludan mənə bir xəbər. Söz tamam oldu. Dünya xanım dedi: "Adə, səsini başına atma. Düşməni duyuqsalarsan. Çoroğlu buradadır. Düşatdan gəl içəriyə." İsabalı atı sürdü qapıya. Bu tərəfdən də qarabaş yürüdü onun qabağına. Qarabaş onda yetirdi ki, hasar dibindəki qoşunun böyüyü İsabalı ilə çənəboğazdadır. İçəriyə qoymaq istəmir ki, istəmir. Qarabaş özünü yetirib hirsləndi qoşun böyüyünün üstünə ki, Sənin nə həddin var, dünya xanımın qonağını içəriyə qoymursan. Qoy gəlsin içəriyə. Hasan paşanın yanından gəlib dünya xanımə namə gətirib. Qoşun böyüyü bir söz deyə bilmədi. Qarabaş isə balını götürüb bir baş gətirdi dünya xanımın yanına. "De xoş, 5 15." Dünya xanım isə balını tanıdı, isə balı dünya xanımı. Dünya xanım dedi: "Koroğlu burada qoyudadı. Ancaq indi onu çıxartmaq olmaz." Gərək gözləyək, qaranlıq düşə. İsabalı gördü ki, Dünya xanım ağıllı söz danışır. Razı oldu. Dünya xanım İsabalıya yer göstərdi. İsabalı əyləşdi, yedilər, içdilər. İsabalı bir az uzandı ki, yol yorğunluğunu çıxartsın. Sən demə Qarabaş, İsabalını içəriyə gətirəndən sonra qoşun böyüyü bir baş qaçıb Əhbalatlı bulubəyə danışıb. Dünya xanım bir də baxdı ki, qoşun ətrafı aldı. Tez gəldi İsabalının yanına. Saçından 3 yəsəmən tel ayırıb bastı sinəsinin üstünə. Dedi: Yağı düşmən 4 bir yanın alıbdı. Oyan Əcəm oğlu, dur get bu yerdən. Sənin dərdin bu canımda qalıbdı. Oyan Əcəm oğlu, dur get bu yerdən. İsabalı cəld qalxdı ayağa. Baxdı ki, bəli. Qoşun həyətinin ətrafını tutub Amma qorxudandı, nədəndisə, heç birisi cürət eləyib içəri girə bilmir. Bəri dönəndə baxdı ki, Dünya xanım ağlayır. Altı görək, nə dedi? Ağlama, ağlama, ay Dünya xanım. Ölər Əcəm oğlu getməz bu yerdən. Sənə qurban olsun bu şirin canım, Ölər Əcəm oğlu getməz bu yerdən, Dünya xanım dedi. Hay hay deyib gədiklərdə yatandır. So Mərt düşmənləri atdan atandır. Bolubəy idi, Koroğlu'nu tutandır. Oyan Əcəm oğlu, dur get bu yerdən. İsabalı dedi. Hay hay deyib tövlələrdə yatandır. Hansı düşmənləri atdan atandır? Koroğlu'nu alt dil ilə tutandır. Ölər Əcəm oğlu, getməz bu yerdən. Dünya xanım dedi. Çoxdur aralıqda mənim yamanım. Səndən ayrı göyə çıxar amanım sənə qurban olsun bu dünya xanım Oyan Əcam oğlu dur get bu yerdən İsabalı dedi İgid gərək qurbət əldə yaslana çətin misri qılınç qında paslana min tülki nə ilə yer bir ac aslana ölər Əcam oğlu getməz bu yerdən Söz tamam oldu İsabalı dedi Daha iş o yerdən keçdi keçənə gözləmək olmayacaq. Sən Koroğlu'nun yerini mənə nişan ver. Durub bir yerdə gəldilər quyunun başına. İsabalı istədə haylasın, dünya xanım qoymadı, dedi. Dayan. Sonra üzünü quyuya tutub dedi. Koroğlu, dəlillərindən gələn olmadı. Bəs nə təhərləyək? Bolub bu gün səni astdırmaq istəyir. Koroğlu dedi. Elə demə xanım, dəli mənimdirsə mən bilirəm ki, gəlməmiş olmazlar. Harda olsa gəlib çıxarlar. Dünya xanım dedi. Gəlsə kim gələcək? Heç olmasa bir adınısa da de bilək. Dünya xanımın cavabında Alda köroğlu dedi. Yenə yada düşdü, mərd oğullarım, bu gün dəmirçoğlu burada gərəkdi. Hazaran oyunlu diliballarım, bu gün xaneybazım burada gərəkdi. İgit məclisində boylu bu satlı meydanə girəndə o ərəbatlı, o misri qılınçlı, aslan sufatlı, bu gün dəli Həsən burada gərəkdi. Koroğlu önündə mərdanə duran, bənövşə bığların dalından buran, bir əlində yeddi ifçin nal qıran, bu gün İsabalı burada gərəkdi. İsabalı dedi: "Can Koroğlu, burdayam." Ancaq çalıb oxumaq vaxtı deyil. Düşmən dörd tərəfimizi alıb. Tez ol çıx görək nə eləyirik. Sözü deyib İsabalı ipi atdı quyuya. Bir su içim saatda koroğlu nu quyudan çıxartdı. Durub özlərini verdilər tövləyə. Atları çəkib mindilər. Koroğlu bir dünya xanımə baxdı, bir İsabalıya baxdı, dedi: "Dünya xanım, hazırlaş səni də aparacağam. Sənin toyunu gərək özüm eləyəm." Ondan koroğlu qılıncı çəkib dedi: Misri qılın xiləski qəmə mən səni tər saxlamışam dolaşma cübbəc ovşənə düşmana var saxlamışam cömərtlərə yaxınaram xədəng oxdan saxınaram min ikidə təpinərəm canda hünər saxlamışam dolandım qürbət ellərdə tərifim gəzdə dillərdə çardaqlı çəndibellərdə əsrəmişnər saxlamışam Koroğlu elədi xata. İndi sən bax bu busata, canım qurban ərabata oynar kişnər saxlamışam. Bunu deyib Koroğlu özünü vurdu qoşuna. Qoşun elə bircə dəfə Koroğlunun boynunu gördü. Bayaq ha üz qoydu qaçmağa. Atalar deyiblər ki, göz gördüyündən qorxar. Koroğludan gördüyünü görmüşdü. Bir anda meydan boşaldı. Kəroğlu baxdı ki, Bolubəy işi pis görüb, əkmək istəyir. Bayaq ha kəsdi başının üstünü, dedi. Bolubəyim, tanı məni. Gör necə bəbir, bəbirəm. Öldürrəm, insafım yoxdur. Bir dinsiz kəbir, kəbirəm. Mən dəryalara dalanda, şirin cana dərd salanda, dava zamanı olanda əyilməz sınımaz demirəm uca dağları aşanda könül atlanıb coşanda bu dişlərim qamaşanda istərəm polad gəmirəm köroqluyam ucalmışam hünkarlardan bacalmışam yüz desələr qocalmışam hələ ki babay əmirəm sözün tamam eləyib Qulu bəyin təpəsinə elə bir qılınc vurdu ki, iki parça olub yerə düşdü. Belə dönəndə bir də gördü Mehdər Murtuz özün atdıq qratın ayaqlarının altına ki, Koroğlu, bir qələt də eləmişəm. Qul xatasız olmaz, ağa kərəmsiz. Məni dolandır eybazın başına. Koroğlu dedi, "Dur düş qabağıma." Mehdər Murtuz sevincək durub düşdü Koroğlunun qabağına. Gəlib çatdılar isə balı gelə. İsə balı soruşdu. Koroğlu, "Bu kimdir?" Koroğlu dedi: "Bir yaxşı yaxşı bax." İsa balı diqqətlə baxıb dedi: "Bu kiməhdər murtuzdur?" Koroğlu dedi: "Özüdür ki var, yaxşı tanıyıbsan. Bələdçilik eləyib çənli belə yağı gətirən, məni bolu bəyə nişan verən bu haramzadadır." İsa balı əlini qılıncı aparmaq istəyəndə Koroğlu qoymadı. Elə bu sözdə bir də baxdı ki, budur. Dünya xanım bir atın üstündə, Qarabaş da bir atın üstündə gəldilər. Koroğlu soruşdu: Dünya xanım, bəs bu kimdir? Dünya xanım dedi. Bu mənim qara başımdır. Əgər bu olmasaydı, biz səni qurtara bilməyəcəydik. Koroğlu dedi. Bax, bu oldu. Mən elə bilirdim ki, bu dəfə çənlib elə əli boş gedəcəyik. Amma ki elə olmadı. Budur uşaqlara 2 dənə lap yaxşı töhfə aparırıq. İsə balı soruşdu. Xanı, nə 2 dənə töhfə? Koroğlu Mehdər Murtuzu bir də qarabaşı göstərib dedi. Bir məni tutduran bu ağanı, bir də məni qurtaran bu qarabaşı. Çənli bel üçün bundan yaxşı nə təhfə ola bilər? Qərəs Koroğlu, İsa balı, Dünya xanım, qarabaş, Mehdər Murtuzu da qabaqlarına qatıp Çənli belə tərəf yola düşdülər. O qədər at sürdülər ki, gəlib çatdılar Çənli belin dağlarına. Dağları görcək Koroğlu'nun ürəyi oynadı, gözləri doldu. Koroğlu çox qürbətlərdə olmuşdu, amma heç belə qəribsəməmişdi. Bu dəfəki qürbət ona çox əsər eləmişdi. Üzün dağlara tutub dedi: Bir zamanlar səfə sürüb gəzərdim, onda səndin mənim qardaşım dağlar. Nə zaman ki yağış düşmən gələndə, Səndə çox olurdu savaşım dağlar. Taladım şahları hələ az dedim. Türfə gözəllərə işvə naz dedim. Neçə tacir tüccar səndə gizlədim. Açmadın sirrimi sirdaşım dağlar. Köroğluyam gəzdiyimi tapardım. Qayalar başında qala yapardım. Ağ sürüdən əmlik quzu qapardım. Yeyib qurtlarla ulaşım dağlar